Kaktusun fədakarlığı. Uşaq hekayəsi. Heç kim məni çox istəmirdi. Hə, heç kim. Axı məni kim, niyə istəsin ki? Nə gözəl ətrim var, nə də gözəl görünüşüm. Ona görə də bütün günü boynumu büküb fikir eləyirdim. Bağışlayın dostlar, özümü sizə təqdim eləməyi unutdum. Mənim adım Kaktusdur. Bugün sizə öz həyatımdan, başıma gələnlərdən, kədərli və sevincli günlərimdən danışacağam. Əminəm ki, mənim hekayəmlə tanış olmaq sizin xoşunuza gələcək. Yəni, həm məni çox istəyəcəksiniz, həm də hekayəmi. Ümumiyyətlə, dostlar, bir şeyi yadınızda saxlayın. Hekayəsi gözəl olanlar həmişə sevilirlər. İndi isə keçək mənim hekayəmə. Ey dostlar, keçək. Hazırsınız? Onda başladıq. Yadıma gəlir, hazırda yaşadığım evin sahibi məni gül dükanından alıb evə gətirdi. İnanın, elə sevinirdim, elə xoşbəxt idim ki. Çünki artıq mənim də öz sahibim olacaqdı, mənə qulluq eləyəcək, qeydimə qalacaqdı. Yəqin ki, mən onun yeganə kaktusu olacaqdım. Mən yeni evimə daxil oldum. Həyəcandan və sevincdən gözümü açıb ətrafa baxa bilmirdim. Məni qutudan çıxarıb harasa qoydular. Gözümü astaca açdım. Məhəccərin üstündəydim. Pəncərədən baxanda diksindim. İlahi, necə hündürdü. Biraz cəhd eləyəndən sonra aşağı boylandım. 2-ci mərtəbədə yaşayırıq. Bu ki, mənim üçün dəhşətli bir şeydir. Axı, mən hündürlükdən qorxuram. Nəzərə alın ki, balaca bir kaktus üçün 2-ci mərtəbə kifayət qədər böyük yüksəklikdir. Amma sən demə, bundan da pis 2-ci hadisə məni gözləyirmiş. Tikanlı burnuma gözəl qoxular gəldi. Arxaya çevriləndə heyrətdən gözlərim bərəldi. İlahi, burada nə qədər güllər var imiş. Bir-birindən gözəl, bir-birindən ətirli. Gözlərim özümdən başqa bir kaktus da axtardı, amma tapmadı. Hə, bu gözəl güllərin içində yeganə kaktus mən idim. Tikanlı, balaca, ətirsiz, hətta eybəcər. Elə utanırdım ki, elə bilirdim bütün güllər mənə baxıb öz aralarında deyirlər ki, bu çirkin kaktusu kim gətirib bura? Bizim kimi gözəl, təravətli güllərin yanında bunun nə işi var? Elə belə də oldu. Yaşadığım evdə bizdən, güllərdən başqa 3 nəfər yaşayırdı. Ata, ana və onların balaca şirin qızı Həcər. Həcərin atası dənizdə işlədiyinə görə çox vaxt evdə olmurdu. Onu cəmi bir dəfə görmüşdüm. Həcərin anası məni ona göstərib dedi. Təzə kaktusumuzla tanış ol. O biri güllərimiz çox idi. Dedim eyvanda bir dənə də kaktusumuz olsun. Atası mənə yaxınlaşıb, əli ilə dibçəyimdəki torpağı yoxlayıb bəyəndiyini dedi. Elə sevindim ki, bir də onu dənizçi paltarında gördüm. Ailəsi ilə sağollaşdı. Balaca Həcəri qucağına götürüb, üzündən öpdü. Həcər, mən olmayanda gülləri sulamaq yadından çıxmasın, yaxşı? Yaxşı. Həcər atasının sözünə əməl eləyərək bizi hər səhər sulamağa başladı. Mən Həcəri o qədər çox istəyirdim ki, çünki o məndən başqa güllərin arasında heç bir fərq qoymurdu. Onlara necə qayğı göstərirdisə, mənə də o qədər diqqət eləyirdi. Həmin günəşli səhərlərin birində Həcər eyvana, yanımıza gəldi. Hamımızın dibçəyini suladı. Əlindəki çəhrayı su qabından tökülən su mənim torpaq bədənimə yayılır, mənə həyat verir, ruhuma can üfürürdü. Həmin vaxt qorxduğum hündürlük yadımdan çıxırdı. Həcər hamımızı sulayıb, eyvandan gedəndən sonra bütün güllərdən hündürdə dayanan qızıl gül mənə baxıb gözlərini süzdürdü. Deyirəm, bizə qulluq eləyirlər, bu başa düşüləndir. Bizim ətrimiz, gözəlliyimiz var. Bu kaktusa niyə belə qulluq eləyirlər? Bunun nə xüsusiyyəti var? Qızıl gülün yanında dayanan sarı gül də ona dəstək verdi. Hə də, mən də onu fikirləşirəm. Biz ola bu nəyə lazımdır? Heç bura yaraşmır.
Başqa güllər də onlara qoşuldu. Biri dedi ki, Bəli, bəli. Onu buradan götürsələr yaxşıdır. biri dedi ki, Kaşı heç bura gəlməzdi. başqa biri dedi ki, Fu, görün necə iyi becərdi. Hələ tikanlarına bir bax. Adam baxanda lap qorxur. hə, beləcə mənə o qədər pis sözlər dedilər, elə ağır ifadələr işlətdilər ki, tikanlar altındakı ürəyim həyəcandan, utancdan möhkəmcə döyündü. Mən onlara cavab vermək istəyirdim, amma nə deyəcəyimi, necə cavab verəcəyimi bilmirdim. Gözlərim dolmuşdu, ağlamağa da utanırdım. Zəif, aciz də görünmək istəmirdim. Axı onlar niyə mənə belə deyirlər? Axı mən onlara nə etmişdim? Mənim nə onlara, nə də başqalarına heç bir pisliyim dəyməmişdi. Özümü ələ aldım. Bütün gücümü toplayıb onlara cavab verdim. Gözəl güllər, ətirli güllər, məncə siz yanılırsınız. Heç bir canlıya, görünüşünə, ətrinə görə qiymət vermək lazım deyil. Hə, ola bilər ki, mənim sizi kimi gözəlliyim yoxdur. Məndən ətrafa gözəl qoxu yayılmır. Mənim tikanlarım var. Amma dünyamızda nə yaradılıbsa, onun mütləq bir səbəbi var, bir rolu var. Özündən razı Qızılgül yenə gözlərini süzdürüb qaşını qaldırdı. Ay kaktus, sənin bizdən hansı üstün cəhətin var axı? Bəlkə tikanların sənin üstünlüyündür, xəbərimiz yoxdur. Digər güllər də Qızılgülə qoşulub güldülər. Mən ağlamamaq üçün özümü güclə saxladım. Ağzımı açıb nəsə demək istəyirdim, amma qorxurdum ki, danışsam ağlayacam. Ancaq bunu deməyə gücüm çatdı. Mən hamınızdan uzun ömürlüyəm. Ən çətin şəraitdə belə özümü qoruya bilirəm. Qızılgül həmin andaca cavab verdi. Biz hazırda bu gözəl eyvandayıq. Heç birimiz çətin şəraitdə yaşamırıq. Ona görə də sən burada bizim heç birimizdən üstün deyilsən. Mən artıq heç bir söz demədim. Başımı aşağı dikib dayandım. Beləcə günlər keçdi. Güllərin heç biri məndən danışmırdı. Günəş batıb eyvana qaranlıq çökmüşdü. Həcərlə anası şirin yuxudaydılar. Güllərin bəzisi mürgülüyür, bəzisi bir-biri ilə söhbət eləyirdilər. Mənim də yuxum gəlmirdi. Qəfildən həyətdən səs gəldi. Elə bil kimsə yuxarı dırmaşırdı. Mən hündürlükdən qorxsam da özümü ələ alıb həyətə boylandım. Hə, kimsə birinci mərtəbənin dəmir şəbəkələrindən yapışıb yuxarı dırmaşırdı. Məndən bir pəncərə o yanda olan güllərdən biri də bunu gördü. Tez güllərə xəbər verdi. Oğru! Evə oğru girmək istəyir! Oğru! Onun bu səsinə yatan güllər də oyandı. Hər kəs qorxu içində idi. Qızılgül dedi. Oy, Həcərlə anasına xəbər vermək lazımdır. Amma onlar güllərin dilini bilmirlər. Biz nəsə eləməliyik. Mənim həyəcandan tikanlarım biz-biz olmuşdu. Oğru mənim pəncərəmə çatdı. Bütün güllərin diqqəti məndə və oğrudaydı. Qızılgül mənə dedi. Kaktus, sən nəsə eləyə bilərsən? Mən özümü itirdim. Oğru əlindəki alətlə pəncərəni açıb içəri keçdi. Bu vaxt bütün gücümü toplayıb özümü oğrunun üstünə atdım. Tikanlar oğrunun üzünə batan kimi oğru qışqırıb pəncərədən yıxıldı. Mən də diyirlənib məhəccərdən yerə düşdüm. Bizə həyəcanla tamaşa eləyən güllər oğrunun yıxılmağına sevinsələr də mənim halımı görüb kədərləndilər. Oğrunun səsinə oyanan Həcərin anası işığı yandırıb eyvana çıxdı. Pəncərənin açıldığını görüb həyətə boylandı. Axsıya-axsıya qaçmağa çalışan oğrunu gördü. Daha sonra yerdə çarəsizcə uzanan kaktusa, yəni mənə baxdılar. Dipcəyim çilik-çilik olmuşdu. Hə, mən özümü onların yolunda fəda eləmişdim. Həcərin anası məni gətirib məhəccərə, öz yerimə qoydu. Güllər məni görən kimi çox sevindilər. Daha sonra Həcər əlində su qrafini gəlib məni sulaya-sulaya dedi. Ay kaktus, yəqin gecə yuxulu-yuxulu diyirlənib yerə düşmüsən. Amma eybi yox. Gördün? Biz sənə təzə dipçək aldıq. Yəqin yeni dipçəyin xoşuna gəldi.
Mən tez əyilib aşağı baxdım. Hə, mənim indi təzə dibçəyim var idi. Çox sevindim. Həcərin başa düşmədiyi dildə cavab verdim. Çox xoşum gəldi. Yaxşı ki varsınız. Anası Həcərə dedi. Hə qızım. O biri gülləri də sula, gəl yeməyini ye. Anası gedəndən sonra Həcər bütün gülləri sulayıb eyvandan çıxdı. Bütün güllər mənə baxırdı. Qızıl gül dedi. Kaktus, bizi bağışla. Biz səndən üzr istəyirik. Sən haqlıydın. Hər kəsin bu dünyada bir-birinə görə üstünlükləri var. Sənin o gözəl, sərt tikanların olmasaydı, oğru evə girəcəkdi. Axı bura həm də bizim evimizdir. Biz də bu evin sakiniyik. Sən bizim hamımızı xilas elədin. Öz canını təhlükəyə atdın. Bizi qorudun. Bacarsan bizi bağışla. Bu sözlərdən gözlərim doldu. Əziz dostlarım, mən sizin hamınızı bağışlamışam. Bilirsiniz, mən yerə düşüb dibçəyimi qıranda dedim yəqin ki bu sondur. Amma yenə xoşbəxt idim. Çünki əlimdən gələni eləmişdim ki, bu evi qoruyum. Biz bir yerdə, bir eyvanda mehribancasına yaşayacağıq. Hə, beləcə həmin günü sevinc içində başa vurdum. Günəş yenidən eyvanın pəncərələrini tıqqıldadanda mən də digər güllər də yuxudan oyandıq. Bütün güllər mənə heyrətlə baxırdı. Mən təəccüblə mənə niyə belə baxdıqlarını soruşanda qızıl gül sevinç qarışıq həyəcanla dedi. Kaktus, bəs sən deyirdin çiçək açmırsan? Bir özünə bax. Mən çaşqın halda pəncərə şüşəsində özümə baxdım. İlahi, kaktus, yəni mən çiçək açmışdım. Mən başımın üstündə balaca çətir kimi dayanan çiçəyi görəndə sevincdən gözlərim doldu. Hə, mən o tikanlı balaca kaktus çiçək açmışdım. Birdən səhrada bitən babam kaktusun sözlərini xatırladım. Oğul, biz kaktuslar çox xoşbəxt olanda çiçək açırıq. Mən əmin idim ki, bu çiçək mənə fədakarlığıma görə bir hədiyyədir. Bu çiçək mənim xoşbəxtliyimin sübutu və bundan sonraki gözəl günlərimin şahididir. Öz-özümə pıçıldadım. Hə, artıq mənim də çiçəyim var. Hekayənin sonu. Hekayənin müəllifi Pərviz Seyidli. Hekayəni oxudular Kamal Yaşar, Təranə Ocaqverdiyeva.